Siyazən şəhər İnteqrasiya Təlimi İnternat Tipli Gimnaziyadan müəllimə rəhbəri Ceyran Əvəz qızı. Bu gün də mən aksiyamı davam etdirirəm. Həmin məktəbin direktoru, müvəqqəti direktoru Aynurə Dadaşovadan və təsərrüfat işləri üzrə direktor müavini Aydın Məmmədovdan. Məktəbdə özbaşınalıq bu xanım gələndən sonra məktəbdə özbaşınalığa baş alıb gedir, korrupsiya baş alıb gedir, müəllimləri təhqir edir, texniki işçiləri təhqir edir, şantaj edir, hegemonluq edir. Baxın, Siyazən şəhər yataqxanasında, Siyazən şəhər internat, İnteqrasiya Təlimi İnternat Tipli Gimnaziyanın yataqxanasında gecələyən uşaqların siyası. Yeyinti olan yerdə uşaqları tətilə bir həftə qalmış bu adam evə göndərir, uşaq qalmasın yataqxanada, məktəbdə uşaq qalmasın bir həftə qalmış, uşaqların sayı ilə, baxın, jurnallarda, sinif jurnallarda uşaq sayı ağ vərəqdir, yəni hamısı 100% davamiyyətli. Ancaq qayıblərə bir baxın, bunlar korrupsiya deyilmi? Baxın, korrupsiya idarəsinə də, baş prokurorun yanında mübariz, korrupsiya idarəsinə də mən məktub göndərmişəm, hələ də məktubuma cavab verilmir. Baxın qayıblərə, birinci sinifdə, demək olar ki, bağlanmaq üzrə, limiti keçiblər, 9-cu sinifləri bu xanım deyib ki, nazirliyə gedəcək, ağ vərəq olsun, qayıb olmasın jurnalın içərisində. Ancaq 9-ları göstərə bilərəm sizə, baxın, 9-ları göstərə bilərəm sizə, baxın, jurnalda bax, yataqxanada gecələyən uşaqların təhvil təslimi, bu müəllimlər axta qol çəkirlər. Təhvil təslim edirlər mənə. Mən də bu təhvil təslimi dayilərə verirəm. İki müəllim oturur. İnternat məktəbinin dayaq sütunlarından müəllimlərdən iki müəllim də o yataqxanada. Özləri 6 olmamış, saat 6 olmamış direktor, direktor müavinləri evə gedir. Mən orada dayaq sütunlarından biri müəllim, saat mən 9-a can orada qalam, 10-da gedirəm evimə. Küçə itlərindən yoldaşlıq edirəm, onlar düşürlər dalımca. Mən necə həyəcan, hürki çəkəcək. Bu uşaqların taliyi mənim əlimdədir. Həmçinin orada qənnili dəyanət müəllimin əlimdədir. Məktəb öz başına qalıb, direktor baxmır. 6-ya qalmış baş tərbiyəçi, təlim tərbiyə işləri direktor müavini Rüfanə müəllimə deyir, mənim rejimim budur, saat 6-ya qalmış ki, Rüfanə müəllimə deyir, deyirəm, ay Rüfanə müəllim, niyə belə deyirsiniz, siz saat 8-9-a getməlisiniz, təhvil təslim edəməlisiniz, zavuçsuz, qol çəkməlisiniz axta, uşaqların həyatı təhlükə qarşısındadır. Mənə direktor belə deyib, 6-ya qalmış, elə olur bir gün gəlir işə, bir gün kefi sistemi saat 11-də gəlir, 6 olmamış evə gedir, bəs bu uşaqların taliyi nə olacaq? Tələbim nədir? Müvəqqəti direktorun korrupsiya hərəkətləri aşkar olunsun, cinayət məsuliyyətini cəlb edilsin. Müəllimləri şantaj eləməklə, öz ideyalarını həyata keçirməklə bu xanım bu verdiyi rüşvəti çıxarmaq istəyir. Bu xanımın keçən illər 60 min manat pulu evindən uğurlanır. Sadə adamın evində 60 min manatla nə gəzir? Hə? Mənim evimin şəkillərini göstərim. Mən dünən də YouTube-da mən jurnalistlərə müsahibə verəndə demişəm. Mənim yaşadığım ev budur. Heç kimdən də çəkinmirəm. Mən müəllimi təəssüf edirəm kollektivə də. Müəllimlər qorxur. Nədən qorxursunuz? Haqq tələb edəndə, ədalət tələb edəndə mən qorxmaq lazımdır. Düzgün olandan sonra nədən qorxmaq lazımdır? Müəllimimizi, şərəfimizi qoruyun. Müəllimin yadını uca tutun. Heç nədən qorxmuram. Dövlətimə sığınmışam. Prezident İlham Əliyev cənablarına məktub göndərmişəm. Şəxsən Prezident İlham Əliyevdən tələb edirəm. Xahiş edirəm, mənim bu şikayətimə baxsın, öz şəxsi nəzarətinə götürsün bu işi. Təhsil naziri Ceyhun Bayramı da bu işi nəzarətə götürsün. Daxili İşlər naziri də Vilayət Eyvazov, həmçinin Korrusiya İdarəsinin rəisi Kamran Əliyev bu işi nəzarətə götürməsin. Tələb edirəm, xahiş edirəm. 10 gündən artıq Rüfanə müəllim coğrafiya dərslərini tərbiyəçi müəllimə verir bu direktor. Nəyə əsasən? Tərbiyəçi müəllim dərslər boş keçib. Hansı təhsildə keyfiyyətdən danışmaq olar? Təhsil millətin gələcəyidir. Budur, direktor bu təhsili millətin gələcəyini qabağını alır, savadsızlığa yol verir. Hə? Budur mu? Gələcək budur, bu korrupsiya deyilmi? Eləmi? Bir gündən artıq mənə icazə vermir. Ancaq öz havadarlarını, kim ona buyruqdur, kim ona yaltaqlanır, 3-4 nəfər, 5-6 nəfər yan yörəsində saxlayır, o bilər də qorxu dala çəkilir müəllimlər. Çox təəssüf edirəm, hamısını bildirəm, müəllimlər birləşin. Korrupsiyanı rüşvətxorluğa yol verən, onun başında duranın cəzası olmalıdır.